Salam, xoş gördüm hamınızı yenidən kanalımızda. Bugün sizinle mən adamın üzünü ağ edən və tərkibinə çox az ərzaq gedən çox gözəl umaclı piroq reseptini paylaşmaq istəyirəm. Bu, əminəm ki, çoxlarınızın bildiyi bir reseptdir. Sadəcə bilməyənlər üçün paylaşmaq istədim. Əgər pişirməyənlər varsa, bu videodan sonra rahatlıqla pişirə bilərlər. Mən garantiya verirəm ki, həqiqətən də hamı çox bəyənəcək. Bunun üçün 4 stəkan unun üzərinə 1 stəkan pisoku tökürük və yaxşıca qarışdırmağa başlayırıq. Daha sonra isə başı tam dolmamış, yəni stəkanın başı biraz yarımdıq, duru yağ əlavə edirik və yaxşıca qarışdırırıq, sonra isə əlimizlə bunu umac halına gələnə qədər yoğururuq. 1-2 dəqiqə əlinizlə qarışdırmağınız kifayət edir. Yoğurduqdan sonra isə piroqun üzəri üçün bundan 1 stəkan götürürük və qırağa qoyuruq. Daha sonra isə 1 stəkan götürdüyümüz qatığın üzərinə 1 çay qaşığı sodanı əlavə edib qarışdırırıq. Daha sonra isə bu qarışımı xəmrimizə əlavə edirik. Bunu da yaxşı qarışdırdıqdan sonra 3 ədəd yumurtanı əlavə edib yaxşıca qarışdırırıq. Qarışımı görəcəksiniz ki, biraz duru halda, nə duru, nə də qatı. Belə bir qarışım əldə edəcəksiniz. Gördüyünüz kimi belə bir qarışım əldə etdik. Daha sonra isə əldə etdiyimiz bu qarışımı yağladığımız tavanın içərisinə əlavə edirik. Və tavanın içərisində bərabər qaydada yaymağa başlayırıq. Bu piroqu çox sevməyimin səbəbi də zəhmətsiz və tez başa gəlməsidir. Əvvəlcədən ayırdığımız 1 stəkan umacı isə düz qarışımın üzərinə əlavə edirik. Və öncədən isidilmiş 180 dərəcə sobada bişiririk. Gördüyünüz kimi yumuşaq, gözəl və çox dadlı bir piroq alınır. Əgər videomuz xoşunuza gəlsə, bəyənməyi və abunə olmağı unutmayın. Sağ olun, gələn videolarda görüşmək üzrə.